belə bir şey deyim. Mənim meyxana deyən dostlarım çoxdur. Yəni səmin ümumi münasibətim olan və meyxana sənətinə doğrudan da böyük dəyər verən biriyam mən. Meyxana sənəti həmişə show biznesdən fərqlənib. Bəli. Müxtəlif cəhətlərinə görə və ən çox da mental dəyərlərinə görə. Bəli. Amma show biznesdə bu gün və buna qədər bu qədər şeylər olmayıb ki, bu dəqiqə meyxanada olur. Bəli. Nə show biznesdə Heq dükanlarda görərdin ki, nə bilim kimsə kimdənəsa kamera önündə dalaşdı, kimsə kiməsə söyüş söyüdü, bu yəni çox nadir hallarda. Amma bu adi hal alır və bu çox ıı, xoş deyil mənə və tamaşaçılara da xoş deyil, çünki biz bunu istəyirik, istəmirik bu tənəzzülə doğru getsin. Ona görə xoş deyil bizə. Mənfi cəhətini görmək istəmirik, biz bunun müsbət cəhətini görmək istəyirik. Məhmon Əhmədli söyüşlə mehana deyirmi? Niye adam söyüşlen değiller ve bunların, bunun sonu bunun kabağını alabileceği adam yok. Yani problem bundan ki kabağını alabilmiyor ona göre ki bizim hiç bir cemiyetimiz hiç bir böyle bir şeyimiz yok ki biz buna çağırak bu adamdan sorgu götürerek sen hayır ola böyle yani böyle iddia mı ediyor böyle diyor. Söyüş söyleyen insanda bazısı az olan insanlardı esasen. O adam bilir ki bazı yoktu. Söz ne, ne, söz atıp. Anca söğüş. Söğüş de söğür. Ola bilər ki, 5 nəfərə xoş gəlir, 15 nəfərə xoş gəlmir. Kimə xoş gəlir? Ola o 5 nəfər kifayətdir. Ondan söyüşə cavab verməyəndə qalırsan. Çünki xeyr ola mənə, kimsədən söyüşləmə, cavabımı verməyim. Söyüşən olsa, 10 tayı söymürsən, telefon kəsən, kəsə söyüdü, cavab vermədi. Adamı çətin vəziyyətdə qoyur.